Qarabağ əlilləri şəhid ailəsinə verilmiş 4 mərtəbə 13-ün ayağındakı binadır. Bu da hökumətdən gələn qazımızdır. Çoçuk yoxdur, aparıqlar. Yox. Niyə aparırsınız? Dedilər ki, binanı heç kim öhdəliyinə götürmür. Kanalımıza müraciət edən Məhəmməd Namazov deyir ki, yaşadıqları bina şəhid və Qarabağ qazilərinə verilib. Lakin 4 mərtəbəli binaya mavi yanacağın verilməsi dayandırılıb və qaz idarəsi sayğacı söküb aparıb. Şikayətçi bildirir ki, mənzillərdə qaz sayğacıları var və pulunu da vaxt-vaxtında ödəyirlər. Lakin nədənsə binaya qaz verilmir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək yardım edilməsini xahiş edir. Daha ətraflı video reportajda. Qarabağ əlilləri şəhid ailəsinə verilmiş 4 mərtəbə 13-ün ayağındakı binadır. Bu da hökumətdən gələn qazımızdır. Deməli, qaz gəlir, buradan bölünür mənzillərə. Mənzillərdə şoçuk, hər şey öz qaydasında, pulunu da keçiririk, söhbət yox. Bu da gəlir, deməli, şoçuk. Bu şoçuk bizdə qazanxana, katelinə deyiləm ki, qazanxana. Orada deməli qazanxana işləyir, mənzillərə istilik verilir. Şoçuk yoxdur, aparıqlar, yoxdur. Niyə aparırsınız? Dedilər ki, binanı nə deyirlər onu? Heç kim öhdəliyinə götürmür. Heç bir dövlət qurumunda yazılmır, qeyd olunmur. Ona buradan da gedir bizim o qazanxanaya, gələn də yoxdur, bir soruşan da yoxdur, bir deyən də yoxdur ki, bala buradan ağarsınız, qırıldınız, saxsınız, ölürsünüz. Bax, o tikilidə qazanxanamızdır. O işləməlidir. Biz srokumuzu keçmişik də. Qarabağ 50-sən cəhənnəm olur. 70 yaşın var, 60 yaşın var, 50 yaşın var. Ol, bir yaxşı bu nəvə var, uşaq var. Bunlarla qalsın, xəstə adamlar var. Bu bina ki, Qarabağ əlilləri, şəhid ailəsinin binasıdır. Kanal 13 olaraq məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyi ilə əlaqə saxladı. Qurumdan bildirildi ki, sakinlərə verilən mavi yanacaqla bağlı sakinlərin heç bir problemi yoxdur. Sadəcə binanın qazanxanası ilə aidiyyatlı dövlət qurumları arasında müqavilə olmadığı və qazanxananın 63.504 manat borc olduğu üçün qazanxanaya mavi yanacağın verilməsi dayandırılıb. Sözü gedən bina əlillər və veteranlar üçün tikilən binadır. Burada hər bir mənzilə sayğaclar quraşdırılıb və qazla bağlı heç bir, yəni mavi yanacağın verilməsi ilə bağlı heç bir problem yoxdur. Sadəcə olaraq deməli bu qazanxanaya G40 markalı sayğac quraşdırılıb. İndi dövlət yoxlamasındadır və onu qeyd edeyim ki, Azərislik təsisatla deməli birlik arasında bu qazanxanaya ilə bağlı heç bir müqavilə falan yoxdur. Arada öz başına qoşulmalar da müşahidə olunur burada və məlumat üçün bir də deyim ki, 63.504 manat borc yaranıb qazanxana ilə bağlı. Bu səbəbdən də qazanxanaya verilən mavi yanacaq dayandırılıb. Əlaqədar təşkilatlar bununla bağlı məlumatlıdır. Əgər, yenə deyirəm, müqavilə bağlanarsa, həmin binaya, deməli qazanxanaya daha doğrusu mavi yanacağın verilişi mümkündür.